Azərsüd, Evita Gözəllik Mərkəzi, Diablonun baş sponsorluğu, Biolayan Jato kosmetik vasitələrinin xüsusi sponsorluğu, Nur Mobiliyanın sponsorluğu ilə Şəfalı Həyat başladı. Salam, mənim əzizlərim, xoş gördük. Yenə də Şəfalı Həyat sizinlədir. Və əgər mən bugün sizinləyəmsə, deməli faydalı məsləhətlərim də sizinlə olacaq. Bugün maraqlı mövzularla, gözəl ifalarla və maraqlı reseptlərimlə sizinləyəm. Təbii ki, əgər mən mətbəxdəyəmsə, deməli, burada nəsə maraqlı bir qidalar hazırlayacaq. Bugün siz üçün belə tez, civvizə qənaət edən, sizi gözəl formada saxlayan bir yemək paylaşacaq. Bunu yemək kimi istifadə edə bilərsiniz, bunu desert kimi istifadə edə bilərsiniz, səhər yeməyi kimi istifadə edə bilərsiniz. Yəni, öz zövqünüzə baxırsınız. Cəmi hazırlanmasına cümlətəni 3 dəqiqə vaxt lazımdır. Birinci növbədə yumurta, adi yumurta istifadə edirik. Bunu rahatlıqla belə çırpırıq. Üzərinə burada öncədən belə limonun şirəsini istifadə edirəm. İstəyirsiniz bunun sedrasını istifadə edə bilərsiniz. Şəkər əvəz edicilərdən də istifadə edə bilərsiniz. Məsələn, eritroldur, steviyadır. Bunlardan öz zövqünüzə uyğun istifadə edə bilərsiniz. Vanildir bunlardan və burada qabartma tozu mən istifadə edəcəm. Çünki qabartma tozu həm unu əvəz edir, həm dadı da çox gözəl olur. Əsasən də belə brownie sevənlər, müəyyən belə qeyri-adi bir yeməklər sevənlər üçün əvəz olunmaz bir yeməkdir. Bu şəkildə çırpırıq. Üzərinə qardalı unu əvəz edirik, çünki qardalı unu edəndə çox havalı olur. İndi onu vurğulamaq istəyirəm ki, bunu belə deyək, bunu adi hazırlayıb bir səhər yeməyi kimi edə bilərsiniz, pankek kimi də edə bilərsiniz. Çox rahatdır, yəni səhər durdunuz, fikirləşirsiniz ki, ay mən bugün nə hazırlayayım, həm sağlıqlı olsun, həm doyumlu olsun, həm də əhval-ruhiyyəm yaxşı olsun. Artıq belə deyək, xəmirimiz hazırdır, demək olar bir dənə göstərək. Bir daha vurğulayıram, çox rahat hazırlanır. Bir yumurta, üzərindən vanil, qabartma tozu, stevia, eritrol zövqünüzə uyğun istifadə edirsiniz. Eyni zamanda kakao tozudur. İndi baxaq görək nə alınır və mikrodalğalı sobaya yerləşdiririk. Bunu qoyuruq sobaya və hazırlanır. Ona kimi nə edirik? Bananı üzərinə düzəcəyik, çiyələyi də üzərinə və burada yapon qozudur, onu da üzərinə hazır olduqdan sonra. Bizim yeməyimiz hazırdır. Bunu bir səhər yeməyi kimi qəbul edə bilərsiniz. Çünki şəkər qatırsınızsa desert olur. Şəkərsiz qatırsınızsa bir pankek ya brownie ola bilər. Üzərinə görürsünüz ki, mən burada xama əlavə etdim. Görürsünüz. Üzərinə qozdur, çiyələkdir, banandır, hətta arasında pendir də edib yeyə bilərsiniz. Yəni, artıq bunu öz zövqünüzə buraxıram və adını da sizə həvalə edirəm. Yeri gəlmişkən artıq yeməyimiz hazırdır və qonaqlarımız bizi çox gözlədir. İstəyirəm onlara çayla elə bizim bu şirniyyatımızı təqdim edim. Elə çayımızı da hazır edim bir dəfəlik. Çayımızı da hazır edim, gedim gözəl qonaqlarımızı dəvət edim. Diqqətiniz məndə olsun, mənim əzizlərim. Hər zaman olduğu kimi şəfalı həyat, faydalı məsləhətlərindən, gözəl ifalarla və təbii ki, dadlı reseptlərimizdən sizləniyik. Gedək bunları qoyaq və bax belə və qonaqlarımızı istəyirəm təqdim edim. Mənim əzizlərim, bugün verilişimizin xüsusi qonaqları var. Mən istəyirəm birinci növbədə mənim həkim kolleqam xanımdan başlayayım. Çünki bir həkim gəlib həkim olana kimi inansınız ki, kifayət qədər illər və əziyyət və zaman lazımdır. İstəyirəm bizim həkimimizdən başlayaq. Bugün studiyamızın qonağı. Almaniyada ixtisaslaşmış Pərvin xanım Mikayılzadədir bugün studiyamızın qonağı. Buyurun.
Hoş gördük Pərvin Salam, xanım. salam, xoş gördük sizə. Nəhayət ki, sizlə görüşdük. Hə, Mən hər zaman deyirəm ki, bir həkim olana kimi kifayət qədər illər, vaxt, zaman və böyük bir enerji lazımdır. Elə ona görə də bugün məhz sizi dəvət etmişəm. Bilirəm, işinizin peşəkarısınız, çox böyük bir iş praktikanız var. Sizə uğurlar arzu edirəm. Çox sağ olun, təşəkkür edirəm. Mən də sizə uğurlar. Sizin bu verilişə çox faydalı bir verilişdir. Bütün pasientlərə, bütün qadınlara, kişilərə, hər bir kəsə faydalı bir verilişdir. Siz bütün xanımlara lazımsınız, bütün analara, bütün bacılara, bütün qızlara lazımsınız. Siz hər zaman lazım olan həkimsiniz. Buyurun, əyləşin. Və istəyirəm növbəti qonağımızı təqdim edim. Mən deyərdim, o bir əfsanədir. Çünki mən hər zaman onu efirdə izləyəndə, onun gözəl enerjisi, gözəl ifaları, o insanlara olan ötürdüyü efirdən sevgisini mən hər zaman duyurdum. Mən çoxdan da arzu edirdim ki, o bizim efirimizin qonağı olsun. Əməkdar artist, mənim sevimlim, nəhayət ki, Almaz Ələsgərli bugün studiyamızın qonağıdır. Canımsan deyirdim, amma indi belə düşünmürəm. Həyatım boyunca ayrılmam deyirdim, güvənilməz sənin kimisinə. Yaralı qəlbimdə küsüb saxladığım nə acılar var ki bilsən. Gözümü qapayıb məni yaralayan, bugün bir yalancı, dünən mənim olan. Mən səni sevirdim, sevirəm nədən? Ayrılan bu yollar sənə bənzəyən sonsuz bir acı. Anladım ki zaman ümid qatili, hain yalancı. Yalanlardan doyan, yorğun biriyəm həsrətə bağlı. Belki biz bir yalandı, dünənlərdə qalandı. Nəzərə mi gəldik, biz də çox sevərdik, amma çox geç bildik. Belki biz bir yalandı, dünənlərdə qalandı. Nəzərə mi gəldik, biz də çox sevərdik, amma çox geç bildik. Canımsan deyirdim, amma indi belə düşünmürəm. Həyatım boyunca ayrılmam deyirdim, güvənilməz sənin kimisinə. Yaralı qəlbimdə küsüb saxladığım nə acılar var ki bilsən. Gözümü qapayıb məni yaralayan, bugün bir yalancı, dünən mənim olan. Mən səni sevirdim, sevirəm nədən? Ayrılan bu yollar sənə bənzəyən sonsuz bir acı. Anladım ki zaman ümid qatili, hain yalancı. Yalanlardan doyan, yorğun biriyəm həsrətə bağlı. Belki biz bir yalandı, dünənlərdə qalandı. Nəzərə mi gəldik, biz də çox sevərdik, amma çox geç bildik. Belki biz bir yalandı, dünənlərdə qalandı. Nəzərə mi gəldik, biz də çox sevərdik, amma çox geç bildik.
Almaz xanım, çox gözəl, çox. Buyurun. İnsanı deyirəm ki, bir xatirələrə apardı. İnsan belə də bir Çox sağ olun. geri Əlbəttə ki, qayıtdı. bu mahnı Gövhər Həsənzadəyə aiddir. Yeni klipimiz hazırlaşırıq onu çəkməyə. Və Şəfa xanım çox sağ olun. Siz sağ olun canım Bu mənim. gözəl verilişə görə, dəvətə görə, nə qədər siz insanlara asan bir qida, asan bir arıqlama, yəni sağlam bir qida insanlara təklif eləyirsiniz və elə bir düz yola qoyursunuz da, düz yemək yoluna, yəni belə. Hətta onu deyim ki, Almaz xanım bu Bəli. efirə gəlməmişdən qabaq mənlə telefonla danışanda dedi Şəfa xanım, bu sizin sağlam qidalarınız, şəfalı Bəli, bəli. qidalarınız var. Onu da vurğulayım ki, bizim şəfalı həyat servisimiz var və Almaz xanım dedi, onlar necədir? Dedim, gəlin Almaz xanım, gəlin belə, gəlin studiyaya. Biz oradan sonra qərar verərik, bəlkə görək. Elə Almaz xanımla bərabər yenə də biz bir sağlam yola çıxarıq. Bəli, Çünki bəli. Almaz xanım dəfələrlə özü mənsiz arıqlayır. İndi oturmuşam evdə və baxmışam bu sizin qidalara. Evdəki xanım var məndə. Deyirəm, görəsən mən bu qidadan yesəm doyaram. İnanın ki, hamı doyur, bəli. Deyir, hələ xanım da mənə deyir ki, onlar hər şeyi belə elə Bəli. düz qoş eləyiblər ki, məhz insanlar həm doysun, Bəli. həm arıqlasın. Almaz xanım, birinci növbədə mən sizə dərin təşəkkürümü bildirmək istəyirəm. Mənim dəvətimi qəbul etdiniz və bugün yenə də bizimləsiniz. Elə şey Yenə də, olarmı? bəli, yenə də bugün studiyamızdasınız və Pərvin xanıma da dərin təşəkkürümü bildirmək istəyirəm. İşinin sağ olun. peşəkarıdır və mən istəyirəm ki, siz bütün xanımlara bir maariflənmə, bir məsləhət, maarifləndirici bir məsləhətlərinizi Mən paylaşasınız. də salamlayıram Pərvin Bəli. xanımı. Biz Bəli. o ilə görüşdük orada, Bəli. pərdə arxasında və çox xoş oldu. Hə, bizə də gözəl Bəli. oldu. Mən vəbşə gördüyünüzü çox sevindim. Və görürsünüz Almaz Nə qədər xanım. xeyirxah Almaz iş görmüsünüz. Almaz Bəli. xanımı gətirmisiniz bugün. Almaz xanım Sağ ol. hamı sevir, elə içində də mən Bəli. görüşəndə dedim, Almaz xanım çox xahiş edirəm, rica edirəm mənim verilişimə. Dedi, böyük məmnuniyyətlə sevə-sevə və düşünürəm ki, bəlkə də bu elə belə olmadı, bu bir təsadüf deyil. Bəlkə də elə Almaz xanımın bugün Şəfalı Həyat verilişində olmasının, bizim onunla burada bərabər olmağımızın böyük bir, belə deyək də, start bir, belə də Başlanğıc. missiyası var. Bəli. Çünki bəlkə də heç kəs etmədiyini artıq mən Şəfa Yadigarova Almaz xanımla edəcəm. Elə mən Almaz xanımı bugündən boynuma alıram ki, arıqladacam. Şəfa xanım, inanırsınız ki, mən sizə etibar eləyirəm. Və İnsan bir insana etibar edəndə kilo verə bilər. Bəli. Etibar etməsə mümkün deyil. Almaz xanımın ağzından sözü aldıq. Artıq Almaz xanımdan biz start veririk. Pərvin xanım öz işinin mütəxəssisidir, peşəkarıdır və mama ginekolog hamıya lazımdır. Bütün xanımlar hər zaman ildə 2 dəfə bir check-updan keçməlidirlər və əsasən də bu menopauza dövründə, deyərdim ikinci bahar dövründə, Ay sağ ol, ikinci yəni onu bahar. necə adlandırmaq hər kəs özü istədiyi kimi adlandıra bilər. Amma bəzi vaxtı xanımlar o dövrə keçəndə 35 yaş, 40 yaş üstü artıq da mənim 40 yaşım olacaq. 40 mən uşaqlıqda balacaydım. Deyirdim ay Allah, mənim 40 yaşım olanda görəsən mən necə qoca olacağam. Sağ ol, bəli, Mən 40 bəli, adam yaşım o yaşda elə olanda heç onu fikirləşir. hiss etmirdim. Və Bəli. doğrudan da insanın həyatı elə müəyyən yaşdan sonra başlayır. İnsan dərk eləməyə başlayır, digərləri o dəyərləri dəyişir. İnsan artıq başa düşür ki, həyatın mənası nədir, məqsədi nədir? Bəli. Və o zaman insan sağlam olmaq istəyir, qadın əsasən. Və o zaman artıq özümüzə baxmayanda, diqqət etməyəndə, sağlam qidalanma olmasın, hormonal pozuntu olsun, Əlbəttə, idman bəli, olmayanda bəli. biz ruhdan düşürük, enerjimiz olmur, heç nə edə bilmirik. Böyük bir dəyişiklik olur əslində. Bəli. Qadın, yəni bu heç xəstəlikdir demək olmaz. Klimaks əslində fizioloji bir haldır qadında. Amma qadınlar qorxur. qorxur, Bir mən düzdür. artıq lazımsızam, mən qocaldım, Bəli, bəli. mən Bizim də gözəlimi itirəcəm. Məqsədimiz odur ki, onları onu düzgün yaşatmaq, sağlam yaşatmaq. Çünki gözəllikdən başqa birinci bu sosial da problemdir. Çünki qadın klimaksa girərsə, xüsusilə erkən yaşında girər. Yəni qabaq normalda 45-50 arasında olursa, indiki bizim illərin bəlası da erkən klimaks. Cavan qadınlar gəlir. 30 yaşında. O 30 yaşında indi o da olur, amma daha çox 38 yaşında enerji dolu bir qadın birdən-birə bu menopauzanı, hormonal bütün düşük yaşayır həyatında və ondan sonra onun həm depressiyaya düşür, həm həyat həvəsi azalır,
həm enerjisi bitir və onunla yanaşı da bütün xroniki xəstəliklər baş qaldırır, nəsə bir onkoloji xəstəliklər açılır. Bütün bunları idarə etmək lazımdır və ona diqqət yetirmək. Amma ki, bir nömrə sözsüz ki, burada biz deyirik ki, kompleks bir müalicədir erkən menopauzanın düzgün həyat tərzi. Biz həkimlər onların hormonlarını yoxlayırıq və nə görürük indiki zamanədə? Yəni, estrogen deyilən hormonlarımız çox aşağı göstərir. Estrogen qadın hormonudur və bir qadında o düşərsə, get-gedə qadının bütün enerjisi solar. Bu hər şey dərisinə, gözünün parıltısına, bütün bir orqanın işinə, piylənmə başlayır, ödündə qatılaşma başlayır. Bütün onlar hamısı get-gedə bir-birinin ardıcı artır. Və burada da biz görürük ki, bu qadınlar get-gedə sönməyə doğru. Biz onlara müalicəvi veririk. Burada əvəz edici terapiya, xüsusi dərmanlarımız var, mütləq kalsi balansı veririk. Amma onun təməlin soruşurlar. Doktor, niyə mən belə oldum? Niyə belə erkən oldu? Və mən özüm də bu çox sayılı pasiyentlərdə görürəm ki, çox erkən başlayır və bunu araşdıranda görürük ki, kökü qeyri-sağlam həyat tərzi. Burada az hərəkətli də gedir, burada qeyri-düzgün qidalanma, bu broiler toyuqlardan başlayacağım. Çünki yeməyimizin, xüsusilə də fast foodun kökündə hamısının estrogen dolu toyuqlardır. Və orqanizm belədir ki, xaricdən o estrogenləri qəbul etdikcə yumurtalıq yatır. Bax, elə Pərvin xanım, buna toxunmaq istəyirəm. Bu mənim yaralı yerimdir. Qoy elə burada da onu deyim. Bu yaxınlardan bir efirdə oldum. Mənə dedilər ki, kənd çolpasından broiler toyuğun heç bir fərqi yoxdur. Və mən orada doğrudan da böyük bir belə mənə təzyiq göstərildi ki, yox, bu belə deyil. Mən o zaman dedim ki, okey, o zaman siz evinizdə, evladınıza broiler toyuğundan çolpa, yeni dolmuş o təzə-təzə yeməyə başlayan evladınıza broiler toyuğundan, çolpa bulyonundan ona sup verərsizmi, şorba verərsizmi? Dedilər, niyə vermərik? Amma bu günləri mən onu demirəm. Mən bir həkim, diyetolog kimi mütəmadi vurğuluyuram ki, sağlam qidalanmaq lazımdır. Fast foodlardan uzaq duraq, broilerlardan uzaq duraq. Bugün studiyamızın qonağı, peşəkar, həkim, mama, ginekoloq Pərvin xanım bir daha vurğuladı ki, məhz broiler toyuqları xanımlarda estrogenlərin disfunksiyasını yaradır və təbii ki, burada erkən menopauza keçid, kilo problemi. Sonsuzluğu da olur və cinsi həvəssizlik indiki zamandan balası. Yemək nə qədər insana təsir göstərir. Çox əlbəttə ki, təməlindən başlayır. Yəni, bunu mən bir də ora çatmaq istəyirəm. Niyə? Çünki insanlar başa düşmür. Bəzən mən başa salım, o deyir ki, hə biz də yeyirik, bir şey olmuyor. Bir şey olmağın siz o an ani görünmür ki, illərlə toplanır orqanizmdə. Çünki o toyuğu böyütmək üçün ona estrogen vurulur ki, onun çəkisi tez artsın, normasından da artıq artsın və onu mütəmadil olaraq uzun müddət bir cavan, yeniyetmə qadın qəbul eləyirsə, onun yumurtalığı formalaşan dövründə də formalaşmır, yəni aktiv olmur. Ya da ki, daha yaşlı dövründə də artıq xarici estrogeni alan yumurtalıq tez tənbəlləşir, loru dildə desə və bu da erkən menopauzaya gətirir. Bir də demək istəyirəm anti-Müller hormonu haqqında. Yəni erkən menopauzanı bizə anti-Müller hormon göstərir. Eyni zamanda da sonsuzluğun da markeri anti-Müllerdir. Demək ki, yumurtalıq sönübmü, yoxsa aktivdir. Və indiki zamanda çox cavan qadınlar 26-28 yaşında görsə anti-Müllerlər sıfırlardadır. Bax, bunun da kökü həmən o qeyri-düzgün qidalanmadan başlayır. Sağlam qidalanmaq lazımdır. Əsasən də o keçid dövründə düzgün qidalanmaq lazımdır ki, gələcəkdə o qızlarda, gələcək gəlinlərdə sonsuzluq olmasın, evladlarımızda müxtəlif hormonal pozuntular olmasın. Təməli qoyulur, üzr istəyirəm. Demək, bu 3 mərhələ var həyatda insanın. Bir, ana bətnində, uşaq ana bətnində olarkən ana nə yedirsə, o cürdə uşağın sağlamlığı formalaşır. İkinci, yeniyetmə dövründə, həmən bu bütün cinsi orqanal, cinsəl sistem formalaşanda. Üçüncü də artıq menopauza dövründəki sönükmə gedəndə də orqanizmə sağlıqlı geçsin ki, orada mutasiyalar olmasın. Niyə biz qorxuruq menopauza? Çox sayılı mutasiyalar olur və bu onkoloji problemlərə gətirir. Deyirlər ki, 40-dan sonra diqqətli olun. Bax, o mutasiya dövründə bizim yediyimiz qida, bizim həyat tərzi, bizim o radiasiya, qabağımızda kompüter, daimi telefon, yatanda telefon, cibimizdə telefon. Bunlar hamısı kompleksdə indiki durumu insanların həyatına əksini tapır. İndi isə keçirik reklamlara.
Verilişimizin baş sponsoru Azərsüdə təşəkkür edirəm. Mənim əzizlərim, siz də sağlıqlı, təbii, orqanik, keyfiyyətli qidalanmaq istəyirsinizsə, rahatlıqla Azərsüdün bütün məhsullarından istifadə edə bilərsiniz. Baxın, insan var ki, deyir ki, mən pəhrizdəyim, kərə yağı olmaz. Elə mən deyirəm ki, bütün insanlar kərə yağı gündə 30-40 qram yeməlidirlər. Əks halda qarmalar disfunksiya olacaq. Pendir nə edir? Bizim əhval-ruhiyyəmizi artırır, triptofanı artırır, gözəl bizə əhval-ruhiyyə verir və təbii ki, bizi tox tutur. Odur ki, səhər süfrənizi Azərsüdün məhsullarından açın, dadlı, faydalı qidalanın, hər zaman formada qalın. Kimlə? Elə Azərsüdlə. Təbii dad, təbii ki, öz fermamızdan. Verilişimizin baş sponsoru Diablo'ya dərin təşəkkürümü bildirmək istəyirəm. Mənim əzizlərim, əgər sizdə şirniyyat istəyi varsa və fikirləşirsiniz ki, hansı şirniyyatdan istifadə edim ki, kilo almayın, gözəl formada olun, o zaman rahatlıqla, mən sizin həkim diyetolog Şəfa Yadigarova bunu rahatlıqla, güvənlə deyirəm ki, Diablo'nun bütün məhsullarından istifadə edə bilərsiniz. İstəyər vaflilərindən, istəyər konfetlərindən, istəyər şokoladlarından, istəyər kurabiyələrindən, yəni hər biri çox dadlıdır. Şəkər qəti şəkildə yoxdur. Tərkibində yalnız stevia əvəz edicisidir və onu da nəzərinizə çatdırım ki, bu şirniyyatlardan həm şəkəri diabetdən əziyyət çəkən insanlar istifadə edə bilər. Tərkibi 100%li keyfiyyətlidir. Odur ki, güvənlə, rahatlıqla deyirəm, hər biriniz kim ki şirniyyat sevənlər varsa, rahatlıqla Diablo'nun məhsullarından istifadə edə bilərsiniz. Nuş olsun. Verilişimizin baş sponsoru Evita Gözəllik Mərkəzinə dərin təşəkkürümü bildirmək istəyirəm. Mənim əzizlərim, xanımlar, əgər gözəl formada olmaq istəyirsinizsə, gözəl görünmək istəyirsinizsə, birbaşa siz də elə Evita Gözəllik Mərkəzinə baş çəkin. Evita Gözəllik Mərkəzində istəyər make-up, bugünkü make-up'ımı görürsünüz, istəyər saç düzümü, saçımı da görürsünüz, istəyər gözəl bir formada qalmaq istəyirsiniz, spa, masaj, tay masajı, idman, ondan sonra dırnaq, hətta onu da deyim ki, dırnaqlarımı da Evita Gözəllik Mərkəzində etmişəm. Odur ki, mənim əzizlərim, siz də Evita Gözəllik Mərkəzinə gedin, gözəlliyinizə biraz da gözəllik qatın. Komandaları peşəkar söz ola bilməz. Nəzərinizə çatdırım ki, Evita Gözəllik Mərkəzində Bialine Jatonun bütün məhsulları satışdadır və bugün Bialine Jaton lifting kremi haqqında danışmaq istəyirəm. Çox möhtəşəm lifting effekti verir. Dəridə olan bütün məsamələri yığır, dərini yığır, göz altı qırışları aradan götürür, dəri nəmləşdirir və çox gözəl bir formada olursunuz. Bir dəfə edəndən sonra artıq gözəl bir nəticə alırsınız. Odur ki, mənim əzizlərim gözəl formada qalmaq üçün Evita Gözəllik Mərkəzinə müraciət edin. Azərsüd Evita Gözəllik Mərkəzi Diablo'nun baş sponsorluğu, Biolayn Jato kosmetik vasitələrinin xüsusi sponsorluğu, Nur Mobiliyanın sponsorluğu ilə şəfalı həyat davam edəcək. Azərsüd Evita Gözəllik Mərkəzi Diablo'nun baş sponsorluğu, Biolayn Jato kosmetik vasitələrinin xüsusi sponsorluğu, Nur Mobiliyanın sponsorluğu ilə şəfalı həyat davam edir. Şəfalı həyat verilişimiz davam edir və bugün də sual-cavab rubrikamızın növbəti qaliblər elan olundu. Mən istəyirəm qaliblərimizi təqdim edim və onlara bizim sponsorlardan hədiyyələri təqdim edək. Buyurun, gəlin. Xoş gəlmişsiniz. Sən demə, bizim verilişimizin gənc izləyiciləri də var. Özünüzü təqdim edin. Adım Kəmalə Fərəcovadır. Neçə yaşınız var? 14 yaşım var. 14 yaşlı bizim izləyicimiz bugün sual-cavab rubrikamızın qalibi oldu. Sualımız nə idi? Ağartı məhsullarından ən birincisi hansıdır? Hansıdır? Cavabı isə süddür. Afərin sizə. Elə sizə də hədiyyələr maşallah ağırdır. Çox sağ olun. Qoy göstərək ki, nələr burada hədiyyələr təqdim olur. Baxın, xama, feta pendiri maşallah. Səhər tezdən hamısını hazırlayın. Qaymaq, kəsmik, baxın, çanaq pendiri, qatıq, hər şey var. Odur ki, şəfalı həyatı izləməkdə olun, hər zaman şəfalanın və sağlam qidalanın. Nuş olsun, təbrik edirəm. Təşəkkür edirəm. Sağ olun. Salam, xoş gəlmişsiniz. Özünüzü təqdim edin, zəhmət olmasa. Cəfərov Məsum. Sual nə idi? Sual sugar free nə deməkdir? Sugar free şəkərsiz deməkdir. Yəni şəkərsiz şirniyyatlar, odur ki, siz bugün şəkərsiz şirniyyatlardan hədiyyələr qazandınız. Elə bizim sponsorumuzdan belə şirniyyatlar bəh.
Ay maşallah. Gəlin baxaq görək nə qədər burada şirniyyat var. Ay maşallah. Maşallah, maşallah. Şokolad, konfet, görün nələr. Odur ki, nuş edin, sağlam qidalanın, şəfalı həyat verilişinə baxın. Hər zaman şəfanızı da bizimlə bərabər əldə edin. Sağ olun, sağ olun. Əziz tamaşaçılar, Şəfalı Həyat verilişinin sual-cavab rubrikası davam edir. Mənim əzizlərim, suallarımıza düzgün və tez cavab verənlərə sponsorlarımızdan hədiyyələr düşür. Artıq birinci sualı səsləndirirəm. Şəkərsiz şirniyyatların 3 əsas fərqi nədir? İndi isə keçid alırıq ikinci sualımıza. Süd məhsullarının neçə faizi təbii süddən ibarət olmalıdır? Mənim əzizlərim, nəzərinizə çatdırım ki, ən tez və düzgün cavab verənlərə bizim sponsorlarımızdan hədiyyələr düşəcək. Instagram səhifəmə yazırsınız, siz də bizim qalibimiz olursunuz. Dağların başına duman gələndə, əsrətin gözümün yaşın siləndə, bitir qəlbimdəki duman, sənsiz keçən hər gün hər an, bəs söylə nə zaman qayıdacaqsan? Dağların başına duman gələndə, əsrətin gözümün yaşın siləndə, bitir qəlbimdəki duman, sənsiz keçən hər gün hər an, bəs söylə nə zaman qayıdacaqsan? Nəğməlinə dinlənir ürək, yenə sevərək, nə olar, nə görək, nə zaman qayıdacaqsan? Nəğməlinə dinlənir ürək, yenə sevərək, nə olar, nə görək, nə zaman qayıdacaqsan? Dağların başına duman gələndə, həsrətin gözümün yaşın siləndə, bitir qəlbimdəki duman, sənsiz keçən hər gün hər an, bəs söylə nə zaman qayıdacaqsan? Nəğməlinə dinlənir ürək, yenə sevərək, nə olar, nə görək, nə zaman qayıdacaqsan? Nəğməlinə dinlənir ürək, yenə sevərək, nə olar, nə görək, nə zaman qayıdacaqsan? Gözlərin yaşla dolar, gülək saçımı yular, sevgilim tək sən, həsrətin ilə. Bulut yağmur aşık, o da peşiman olan, mənim çəkdiklərimi görə görə. Nəğməlinə dinlənir ürək, yenə sevərək, nə olar, nə görək, nə zaman qayıdacaqsan? Nəğməlinə dinlənir ürək, yenə sevərək, nə olar, nə görək, nə zaman qayıdacaqsan? Gözlərin yaşla dolar, gülək saçımı yular, sevgilim tək sən, həsrətin ilə. Bulut yağmur aşık, o da peşiman olan, mənim çəkdiklərimi görə görə. Bulut yağmur aşık, o da peşiman olan, mənim çəkdiklərimi görə görə. Bravo! Bravo, bravo.
Buyurun əyləşin. Çox sağ olun. Bu da Gövhər Həsənzadəyə aiddir. Bugün bütün mahnılarını Gövhərin Burada ifa edirəm ya. Bundan öncə dediyimiz kimi o xanımlar var ki, qorxurlar ki, məsələn, yaş gələndə artıq enerjim bitəcək. Amma mən hər zaman deyirəm ki, əziz xanımlar, mən hər zaman öz yaşımdan fəxr etmişəm və bugün də fəxr edirəm. Bəzi xanımlar var ki, yaşdan qorxurlar. Amma mən hər zaman demişəm ki, mən fəxr edirəm ki, mən bu yaşda bu formadayam. Ona görə yox ki, mən bu bir təvəzzükarlıqdan uzaq. Sadəcə mən doğrudan bu böyük əziyyətdir. Bu da əziyyətdir, bu da əməkdir. Baxın Şəfə xanım, mən də həmişə öz yaşımdan fəxr edirəm. Mən hərdən belə görürəm müğənnilər öz yaşlarını gizlədirlər və bəzi müğənnilər var ki, deyirlər nəvələrinə, mənə nənə demə. Bəli. Mən bax ona çox belə Təəccüblənirsiniz, əsəbləşirəm, bəli. deyirəm, necə deyim, mən fəxr edirəm ki, mən bu yaşında nənə olmuşam Bəli. və nəvələrim var mənim. Bu boyda qızlarım var, yəni Allah birinin Allah. 35 yaşı, birinin 34 yaşı. Allah Yəni qorusun, mən necə maşallah. öz yaşımı gizlədə bilərəm, yəni mən fəxr edirəm. Mən hesab edirəm ki, doğrudan da bu böyük bir cəsarətdir və insan özünü olduğu kimi qəbul etməlidir və ən önəmli bir həkim dietolog kimi onu vurğulamaq istəyirəm ki, insanın sağlam, uzun ömür yaşamaq önəmli deyil. Necə yaşamaq önəmlidir. Sağlıqlı, bu dəqiqə daha çox üstünlük nəyə verirlər? Sağlıqlı ömür yaşamaq. Hətta onu da vurğulamaq istəyirəm ki, Yaponiyada Okinawa adası var və orada bir kodeks var. Və o kodeksdə uzun ömür yaşamaq üçün birinci növbədə həyat tərzidir. Yəni həyat tərzi, sosial mühit, sosial nədir? Ailə dəyərləri. Mən hər zaman demişəm ki, mən üçün həyatda ən önəmli ailədir. Əgər mənim ailəmdə rahatlıq olmasa, mən bugün burada ola bilmərəm. Əgər ailəmdə rahatlıq olmasa, mən işdə ola bilmərəm. Doğrudan da, əgər mən bir nədənsə narahatçılığım olur, həmən gün mən idmanımı belə edə bilmirəm, fikrim qalır da. Yəni, əlbəttə, onlar bir-birinə bağlıdır. Bəli. Çünki hər bir stres, mən biraz hormonlardan danışıram. Mən istəyirəm elə hormonlardan danışasınız xanımlarla bağlı. Bəli. Çünki hormon nədir? O stres zamanı kortizol qalxır. Bu bizim böyrək üstü vəzin hormonudur. Kortizol qalxan zaman bütün qalan hormonlar yatır. Və bir insan ki, daima stressdədir, onun həm qadın hormonu yatır, həm bütün başqa, həm tiroid vəzinin hormonları hamısı yatır. Ona görə biz deyirik, həyat tərzi burada bir neçə şeylərdir. Həm stressdən qorunmaq, həm bir tarazlıq olmalıdır ki, iş həyatı, ev həyatı, bir qarmoniya elə budur da. Yəni, ailə həyatı və sağlamlıq da və idman və hamısı bir yerdə bunlar qarışır. Biz bir tərəfdən də nə edirik? Biz o sağlamlığı çalışır qorumaq. Qorumağın da birincisi öncələmək. Bütün xəstəlikləri öncələmək. Yəni profilaktik etmək. Profilaktik etmək. Bir var bir qap sınır, onu bərpa eləmək daha çətindir. deyil. Artıq onun izi qalacaq. Nə etsək belə. Bəli. Amma biz öncədən bunun qarşısını alsaq, biz artıq genetikanı, mən hər zaman deyirəm ki, genetikanı dəyişmək olmaz. Amma genetikanı daha da yaxşı etmək olar. Yeri gəlmişkən, elə Pərvin xanım danışdı, Almaz xanım danışdı. Mənim beynimə bir fikir gəldi. Mən onu təcili şəkildə istəyirəm sizdən paylaşım. Mən bir öz sirlərimdən formada qalmaq üçün sirlərimdən birini sizlə paylaşacağam və sual verəcəksiniz nədir? Təbii ki, qida burada çox önəmlidir. Amma hər səhər cəmi 5 dəqiqə etdiyim idman ödəmlərdən sizi azad edəcək. Sizi gözəl tonusda saxlayacaq, amma ən önəmli sizi cavan saxlayacaq. Mən indi istəyirəm onu sizə göstərim. Çox hasant bir məqamdır. Əvvəlcə özünüzü sığallayırsınız, sonra da döyürsünüz. İndi sual verəcəksiniz, o nədir? Əvvəlcə özünüzü sığallayırsınız və döyürsünüz. Bax elə öz sirmi ilk dəfə şəfalı həyatda paylaşıram. Zamanımız yoxdursa, heç bir şey etmirsiniz. O deyir, əvvəlcə özümüzü sığallayırıq, sonra döyürük. Buna nə deyirlər? Bu çox gözəl limfa drenaj hərəkətlərdir. Hər kəs bunu edə bilər. Səhər durdunuz güzgü önündə, əvvəlcə özünüzü saat əqrəbi istiqaməti ilə sığallayırsınız. Üzvünüzü, qollarınızı aşağıdan yuxarı, ayaqlarınızı aşağıdan yuxarı, qarnınızı, hara əliniz çatır, hər yeri sığallayırsınız. Biraz belə incə də çıxır, amma doğrudan bu çox və sonra da bu hərəkətlər çox gözəldir. Limfa drenaj. Kimdə selülit var, kimdə ödəmlər. Mən hərdən səhər ilə deyirlər, nə olub? Deyirəm, işte özümü əvvəlcə sevirəm, sonra da özümü danlayıram. Cəmi 5 dəqiqə hər gün səhər durdunuz. Elə baxın, yadınıza düşdün şəfalı həyat, Şafa xanımın sirri. İlk dəfə
ümumiyyətcə heç bir səhifədə, heç öz Instagram səhifəmdə belə paylaşmamışdım. Bunu mən artıq 25 ildən çoxdur edirəm. Faydalı məsləhətlər hər zaman lazımdır və bu gün sirrimi sizlə paylaşdım ki, mənim formada qalmağım sirlərindən biri də cəmi 5 dəqiqəlik bu ritualdır. Amma yeri gəlmişkən elə istəyirəm bu geyimimə görə, gözəl libasıma görə Ray Silsan və təşəkkür edim. Səhifəsi, Instagram səhifəsi də var. Siz də əziz xanımlar müraciət edin. Amma indi keçirəm qonaqlarımızın hədiyyələrinə. Çünki gələnlər, bəli, əli doluyuq biz hər zaman. Elə bu Almaz xanımın gözəl hədiyyələridir. Nəzərinizə çatdırım ki, şirniyyatlar Bax bu piçenyaları rahatlıqla yeyə bilərsiniz. Almaz xanım tərkibində gluten şəkər yoxdur. Eyni zamanda yeyirik və kilo almırıq. Bəli, şokoladları var, sorma konfetləri var. Yəni fərqli vafliləri, kurabiyələri, piçenyaları. Yəni hamısı çox dadlıdır. Mən bazarlıq istədiyim şeyləri sən mənə hədiyyə elə. Ya, nuş olsun, nuş olsun. Odur ki, qəşəng yeyərək çayla gözəl dəmləyin, içirin. Elə Pərvin xanımın da hədiyyəsi var. Pərvin xanım sizə də bizim gözəl belə şirniyyatlarımız, şəkərsiz, şokoladlarımız, şokolad sevənlər. Pasientlərimizə də tövsiyə eləyərik. Özümüz də yeyərik. Şəkərsiz, glutensiz. Şəfaxam, şəfalı yeməklər də verir bizə. Bəli, bəli. Hədiyyələrimiz də var. Bəli, ağartılar. Şəfaxam, hər meşə sizə baxırdım. Bəli. Bu pendirləri Bəli. elə nümayiş etdirirdiniz orada. İnanın ki, gedib alırdım o saat. O dərəcədə. O dərəcədə. Bax, mən deyirəm, səhər yeməyi üçün, bax, o qaymaqdan, pendirdən, mortal pendiri var. Bəli, bəli. Çox dadlı və keyfiyyətli. Elə yeri gəlmişkən, bax bu gözəl qidaları da nəzərə alaraq, elə o şirniyyatımızın da dadına baxarsınız verilişimizin. Sonunda özünüz qiymət verərsiniz. Təklifim sizə var. Bizim Şəfalı Həyat verilişimizin özünün dəyiş rubrikası var. Keçən mövsümdə bizim bir qəhrəmanı oldu. Nərmin idi. Nərmin Rəsulzadə idi. Bəli, onunla başlayanda 141 kiloydu. Və hal-hazırda bəli, onu biz artıq efirdə də canlandırdıq, göstərdik və bir sezona biz onu arıqlatdıq. Neçə kilo? 60 kiloya kimi çəki verdik. Bəli, 60 kilo çəki verdik. Əməliyyatsız, iynəsiz, dərmansız, yalnız sağlam şəkildə. Almaz xanımı növbəti mövsümümüzdə biz onu qəhrəmanımız kimi götürürük və onu arıqlatmağa söz veririk. Artıq özü qəbul etsə təklifini. Qəbul eləyirəm, əlbəttə ki. O adam deyir ki, sənə belə yaraşır, sən arıqlama. Amma onlar yəni bilmirlər ki, köklük biraz adama əziyyət verir. Yəni, bir də onurğaya yükdür. Bəli, yükdür, onurğaya yükdür. Mən bu təklifi ürəklə qəbul edirəm və sizə inanıram, Şəfa xanım. Çox sağ olun, Almaz xanım. Çox sağ olun ki, mənə güvənirsiniz. İnam olmazsa, o arada inam olmazsa, o düzələn şey deyil. İnşallah. Artıq Almaz xanım Şəfalı Həyatda söz verdi ki, kilolardan azad olacaq çox yaxın vaxtda. Söz. Almaz xanım söz. Bəli, söz. Baxın, əziz xanımlar, görürsünüz ki, insan istəməlidir və güvənməlidir. Güvən də nədən yaranır? İnsanın birinci, pasientlərlə dürüst olmaq. Bu mütləq şərtdir, mən düşünürəm ki, hər bir həkim üçün. İkinci, savadlı olmaq, öz üzərində işləmək. Biz həkimlər gərək daima, hər gün öz üzərimizdə işləyək. Çünki gündə yeni bir informasiya, hər gün yenilik onu olmalıdır. Üçüncüsü də pasientlərimizə can yandırmaq. Yəni, mənim həyatda iş divizim odur ki, hər bir pasient bir doğman kimi yanaşmaq. O zaman o pasient də görür ki, sən onunla doğmasan, sənə inanır və verdiyin hər bir kiçik məsləhətdən də görürsən ki, nə qədər dəyişiklik olur, yaxşı nəticə olur. Ona görə qadınlara istəyirəm buradan səslənim ki, ilk növbədə vaxtında bir check-up'ını eləsin. Yəni, qadına 3 dənə şey əsasdır. Bir, pap test yaxma deyirik, uşaqlı boyundan yaxma, sitoloji hüceyrələri öncələmə. Pap test ildə 2 dəfə. İldə 2 dəfə, ildə 1 dəfə də ola bilər, amma olmalıdır, ildə 1 dəfə olmalıdır. Bir, ultrasəs müayinəsidir. Pişik çanaq orqanına, uşaqlıq, yumurtalıq nə yerdədir, hər hansı bir şişin əmələ gəlməsinin qabağını almaq. Bir də süd vəzlərin ultrasəsi, ya da ki, mamografiyası göstəriş olarsa. Bu, belə bir çətin bir şey deyil. Amma onu eləyərsə, qadın özün bir çox onkoloji problemlərdən qorumuş olar və ondan sonra gözəlliyin həm sağlam həyat tərzi ilə, həm də ki, bizim müalicə ilə o qadın enerjisini saxlayır. Siz danışırsınız, bax, belə həkimlər
belə bir diyetoloqlar çox olsun. Bax, Şəfa xanımla keçən dəfə mən görüşəndə o qədər mənə belə xoş gəldi. Adam istədi elə otursun, ona qulaq assın. O qədər Bəli, bəli. hər şey deyir, o rus demişkən, Popoluçka hamısını belə dəqiqliyi ilə, mehribançılığı ilə, belə adamın qəlbinə dəyməməyi ilə, yəni belə pis şeylər danışmamağı ilə, Düzdür, yəni əlbəttə. o pasiyenti daha da Pasiyent cəlb duymalısınız. eləyir. Elə də. Mən hər zaman Rahatlıqla deyirəm, da duymaq var. lazım, insanları duymaq lazımdır. Həm Və Bəli. qadın gözəlliyi, necə ki, ginekoloji tərəfdən, yəni hormonal tərəf çox önəmlidir. Necə ki, bizim mühit önəmlidir, necə qidalanmamız önəmlidir. Elə də təbii ki, xanımlar özlərinə hər zaman baxımlı olmalıdır. Yeri gəlmişkən elə baxıma görə də, bugünkü make-upıma görə, Evita Gözəllik Mərkəzində çalışan mənim əzizim, təşəkkür edirəm Şəhla xanıma, əllərinizə sağlıq. Çox bəyəndim make-upımı, saçlarıma görə də Güney xanıma dərin təşəkkürümü bildirmək istəyirəm. Belə gözəl mebellərə görə Nur Mobiliya dərin təşəkkürümü bildirmək istəyirəm. Başda da Rəşad bəyə və yeri gəlmişkən ən önəmli odur ki, bizim bugün gözəl qonaqlarımız oldu. Başda Almaz xanım Ələskərli bugün studiyamızın qonağı oldu. Gözəl ifasından, gözəl söhbətlər. Amma Almaz xanımın ən böyük, o deyim ki, şarmı deyim, o deyim o şirinliyi, o təbiiridir. Təbii Bax ki, bəli. Almaz xanım, sizi bax elə ona görə də sevirəm. Ona görə dedim ki, mütləq mənim verilişimdə Vallahi olmalısınız. bugün- Necə varsınız, eləsiz. Bugünkü geyimim də o qədər rahat geyinmişəm, demişəm. Şəfanın verilişində rahat olacağam. Canım. Bəli. Hə, Çox bax belə, gözəl. çox belə Çox rahat sağ olun, geyinmişəm. təşəkkür edirəm. Sağ Təşəkkür olun, edirəm siz ki, də. burada mənim verilişimdə özünüzü özünüz kimi hiss etdiniz, Bəli, öz eviniz çox kimi sağ hiss etdiniz və hər zaman istəyirəm ki, mənim əzizlərim, bax kimlər ki bizi izləyir, hesab edin ki, bura sizin bir evinizdir. Kimin evində evlad səsi gəlməyib qoy elə sizin gözəl şəfalarlarınızla İnşallah, evlad bəli. səsi gəlsin və hər Sağlam kəsin evlad. Allah balasını qorusun içində də, Amin. mənim evladlarımın içində də bizim və Hamımızın. sizin evladlarını Allah qorusun. Allah hər birinizə buradan şəfa versin. Hər birinizi sevirəm. Qonaqlarımız da təşəkkür olun, edirəm. çox Var sağ olun. olasınız. Çox sağ olun. Çox sağ olun. Və keçirik sonda Almaz xanımın gözəl ifasından verilişimizi bitiririk. Sağ olun, sağlıqla qalın. Ne zaman olsa çağır, harda olsam gələrəm. Bəxtimə qarlar yağır, mən səni itirsəm şaxtadan ölərəm. Aldadırsam görsəm də, yalan vədlər versən də, oyuncağınam sənin, bunu bilsən də, bilsən də. Sevirəm səni, yenə də sevirəm səni. Bax elə necə varsan sağlam o cürəm. Baxayım bu gözlərimi yaşayacağam gör kimi yalanlarını görə görə. Sənə də tutacağam bunu bil. Mənimki sevgilim başqa şey deyil. Kendimi sevənlər bilir mənim kimi əyləncə deyil. Bir əyləncə deyil. Bir əyləncə deyil. Bir əyləncə deyil. Tanrıdan budur arzum. Gözlerin hiç zaman yaşla dolmasın. Xoşbaxt yazılsın yazın. Benim tek cevapsız sevgi qismətin olmasın. Ümidimi çəksən də, məni öyle küçülsən də. Oyuncağınam sənin, bunu bilsən də, bilsən də. Sevirəm səni, yenə də sevirəm səni. Bax elə necə varsan sağlam o cürəm. Baxayım bu gözlərimi yaşayacağam gör kimi yalanlarını görə görə.
Azərsüd, Evita Gözəllik Mərkəzi, Diablonun baş sponsorluğu, Bioline Jato kosmetik vasitələrinin xüsusi sponsorluğu, Nur Mobiliyanın sponsorluğu ilə şəfalı həyata baxdınız.